Bakıda marşrut avtobusunun törətdiyi ağır qəzanın görüntüləri yayılıb. Görüntülərdə avtobusun minik avtomobilinə arxa tərəfdən gələrək sürətlə çırpılması və sərnişinlərin təşviş içində avtobusu tərk etməsi əks olunub. Xatırladaq ki, hadisə Xətai rayonu Seyid Əzim Şirvani küçəsində baş verib. Belə ki, 81 saylı müntəzəm marşrut xətti üzrə hərəkət edən Karsan markalı avtobus minik avtomobilinə çırpılıb. Nəticədə minik avtomobili yararsız hala düşüb, avtobusa da ciddi ziyan dəyib. Hadisə şahidləri qəza nəticəsində bir neçə nəfərin xəsarət aldığını bildiriblər. Faktla bağlı araşdırma aparılır.